hadisə 7 noyabr axşam saatlarında heyvanlar örüşdən qayıdan zaman baş verib. Heyvanları örüşdən gətirən naxırçının heyvanları canavarların hücumuna məruz qalıb. Naxırçı malqaranı canavarlardan qorumağa çalışsa da buna müvəffəq ola bilməyib. Nəticədə kənd sakinləri Məmmədov Əsəd və Məmmədov Əfqana məxsus iki baş inək canavarlar tərəfindən parçalanıb. Zərər çəkənin sözlərinə görə canavarlar axşam saatlarında sürü halında kəndə hücum edir və həyətlərə girərək heyvanları parçalayır. Hər gün bu hadisələr başlayır. Elə mal ki, axşam üstü kəndə gəlir. Kəndə gələn vaxtı bu canavarların hücumuna məruz qalırıq. Bir dənə ki, 10-15 canavar. Naxırçıdan da silah yox, bir şey yox. Ötəsindən gələmirik. Mütəmadi belə hadisələr bizdə baş verir. Bu gün bu iki baş, dünən kəndə başında olub. 4-5 gün həyata girib, İstakov Vəliyə məxsus 10 baş malı yiyib. Çoxdur belə ziyanlıq bizə. Nə bilim, bunun öhdəsindən nə tərk gəlmək olar? Sağlam mal, doğası mal idi bu. Nə bilim, özüm də yastaydım, heç evdə yox idim. Bir də zəng vuruqlar ki, malları həbirlə canavar tutuqdu, dağıdıqdu. Özüm yox, hara maracət edim, eləməmişəm, yox. Elə eşidirəm ki, canavar da canavara nağarmaq olur heç nə. Ailənin sözlərinə əsasən, onların heyvanları artıq bununla dördüncü dəfədir ki, canavarların hücumuna məruz qalıb. Kənd sakinləri canavarların hücumunun təkrarlanacağından narahatdırlar. Kənd sakinləri heyvanlarını örüşə göndərməyə belə qorxurlar. Biliyoruz. Sizə nə qədər ziyan dəyir? Harada hər malda bir 600-700-800 var belə. İki mal belə olub, bundan da əvvəl kəndə bir neçdən olub. Bunda camaat damında hər kəs deyib eləyim, amma bax, qalmış belə də. Mallardakı bu da gördüyünüz kimi birini orada, birini burada. Axşam vaxtı gəlmişik, düşmüşük, yəni saat mal gələn vaxtı, mal heyvandır. Kəndə yayılır, yığılır malı zadı yığışdırmağa, hər o yana gördüyünüz kimi bax, bu vaxt belədir vəziyyət. Mal gəlir, malı biz qapıya yığınca görürük, canavar darışıb da. Ha, bununla dördüncü malımdır. Bir malım, bir ay olmaz canavar dağıdıb, hamı bilir. Bir malım cırmaqlanıb, evdə malicə elədi, iynə, dərman bir təhər sağaltdıq. Bu da gene göz qabanızdır. İki dənə də gene hindi. Ha, bir iki ay döylü. Dörd dənə malım elə gedir. Hələ bir mənim ki, qalanı bilmirəm daha indi cəmatda da. Hamı da səs var da. Canavarların atılmasına gəldikdə isə buna icazə verilmədiyini bildirirlər. Da bizim kətdə görürsünüz da, mallarımız belə vəziyyət. Gələ canavarların ötəsinə gəlmək olmur. Sağ olsun kət cəmada deyirik. İndiki vəziyyət elədir ki, icazə verilmir atmağa. Çobanlarımız var, silahsızdır, heç kim getmir, yəni cəmaat bu ilə dolanır. Malımız da gördüyünüz kimi, sağ olun, çağırmış, gəlmişsiniz. Biz də artıq xahiş edirik ki, görünün tədbir görürüz. Bilmirik kimə müraciət eləyək, kimə nə deyək, bir dərdimizə bir çarə, bir əlaç qılsınır. Bircə bələdiyə demiş odur ki, ovçular cəmiyyətinin müraciət olunmalıdır, o da ovçular arasında işləyən yoxdur. Canavar atmaq da işlədiyimizə görə güya qadağandır, qırmızı kitabdadır. İndi bunu nə tər eləyək biz bilmirik. Xayir söyləyik, bizə bir köməklik göstərəsiz. Dolanışığımız malqaradan da. Kənd əhalisi bildirir ki, bu hadisə Daşüz kəndində birinci dəfədir ki, baş vermir. Bundan bir neçə gün qabaq da kənddə bir inək və 10 qoyun canavarın hücumuna məruz qalıb. Məsələ ilə bağlı kənd icra nümayəndəsinə müraciət etsələr də, hələlik bir nəticə əldə edə bilməyiblər. İlqar Yaşaroğlu, Fərid Rafiqoğlu, Kanal S xəbər.